Korkun Rabbinizden ve tutunun onun ipinden. Kim Allah'ın ipinden möhkem tutunarsa doğru yola hidayet olunar. Ve sonra bil ki en hayırlı mekamlardan biri, en hayırlı mövki mümin için bu dünyada Rabbiyle daima onu bağlayacak emellerle, sözlerle məşğul olmasıdır. O mövkiyə ki bağlayacak onu Rabbine, gücləndirəcək onun bağlılığını, o mövkiyə ki onu ihlaslı edəcək Rabbi için, yaşatacak onu Peygamberinin getirdiği üzerinde, o yolda can atarak, səy göstererek ve o əzəmətli məqamlardan, hansı ki mümin için imanının artımıdır, Müslümanın hidayetinin artmasıdır, əqidəsinin güclənməsidir, Rabbi ilə bağlılığının möhkəmliyidir, Allah'a sığınmaqdır, Allah'a yönəlməkdir, ona pənah aparmaqdır, Allah'a yalvarmaq, ona sığınmaq her bir işte mümin için vacibdir. Ona nazil olan her bir çetinlikdə, her bir müsibətdə, her bir felakette, faciədə, her bir dərddə sığınırsa Rabbine, sığınabilirse ona, bu onun imanının əlamətidir. İmanının nişanəsidir. İhsanının dərəcəsidir. Dəlildir ki, qəlbi yaşayır, diridir. Dəlildir ki, köksü, sinəsi salamatdır. Ona görə də təvəssül etmək, Allah Teala'ya onun sifətləri ilə təvəkkül etmək, Allah Teala'ya yalvarmaq, Allah Teala'ya ad və sifətləri ilə o bir fitrətdir. Hansı ki Allah Teala yerləşdirib o fitrəti insanların daxilinə və Allah'ın xəlq etdiyi dəyişdirilməz. Elə bir məxluq yoxdur ki, ona bir çətinlik yüz verdikdə, bir müsibət nazil olduqda, nəfsində, daxilində onu birbaşa, vasitəsiz Allah'a yönəldən bir qüvvə olmasın. Rabbindən nicat istəsin, ondan şəfaat diləsin. Bu onun fitrətindədir. Vasitə axtarmır. Birbaşa Rabbinə yönəlir. Bizdən əvvəlki ümmətlərdən elə bir ümmət olmayıb ki, başına gələn hər hansı bir fəlakətdə, müsibətdə xaliqinə yönəlməsin. Onu yoxdan var edənə pənah aparmasın. Ondan kömək, mədəd istəyib, bu bədbəxtliyin ondan qalxmasını diləməsin. وَاِنْ يَمْسَسْكَ اللّٰهُ بِدُرٍ فَلَا كَاشِفَ لَهُ إِلَّا هُ وَاِنْ يُرِدْكَ بِخَيْرٍ فَلَا رَادَّ لِفَضْلِهِ يُصِيبُ بِهِ مَنْ يَشَاءُ مِنْ عِبَادِهِ وَهُوَ الْغَفُورُ الرَّحِيمُ. Əgər Allah sənə bir zərər toxundursa, bunu ondan başqa heç kim aradan qaldıra bilməz. Əgər sənə bir xeyir diləsə, heç kəs onun lütfünün qarşısını ala bilməz. O bunu öz qullarından istədiyinə verər. O bağışlayandır, rəhimlidir. Ona görə sığınmaq, Allah Teala'ya xüsusən də çətinlikdə, sıxıntıda, eləcə də rahatlıqda, qulun başına gələn hər bir pislikdə, hər bir sınaqda, bu Allah'ın qullarından, salihlərin, peyğəmbərlərin vərdişidir. Elə bir peyğəmbər olmayıb ki, başına gələn hər hansı bir zərərə görə, müsibətə görə Rabbinə sığınmasın, ona dua edib, ona yalvarmasın, hökmüdarların hökmüdarından, kainatın xaliqindən, idarə edənindən kömək diləməsin. Və Allah Teala da qaldırıb bununla bu müsibəti, onun bu yalvarışı ilə, sığınması ilə müsibəti aradan qaldırıb, dərəcəsini yüksəldib onun, öz lütfü ilə, qayğısı ilə əhatə edib onu. Çünki Allah Teala səxavətlidir, qəddar deyil, ona uzanan əlləri boş qaytarmaz, ona dua edənləri cavabsız qoymaz, ona sığınanları ümidsiz qoymaz, ümidlərini puç etməz. وَقَالَ رَبُّكُمُ دُعُونِي أَسْتَجِبْ لَكُمْ إِنَّ الَّذ۪ينَ يَسْتَكْبِرُونَ عَنْ ibadeti سَيَدْخُلُونَ جَهَنَّمَ دَاخِرِينَ. Rabbiniz dedi ki, mənə dua edin, mən sizə cavab verim. Həqiqətən, mənə ibadət etməyə təkəbbürlü edənlər cəhənnəmə zəlil olaraq girəcək. Peyğəmbərlər, başda Yunus Peyğəmbər, Yusuf Peyğəmbər, eləcə də ən böyük müsibətə düçar olmuş Eyyub Peyğəmbər, sığınıb Rabbinə, həmçinin bizim üçün ən böyük nümunə, örnek olan rəhmət, hidayət Peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellem imtihan olub növ sınaqlarla, sıxıntıda da, rahatlıqda da, sevincində də, kədərində də bu sınaqlar ondan uzaq olmayıb.
sınanıb, imtihan olunub nəfsində, əhlində, ailəsində, sevdiklərində, istədiklərində, həyat yoldaşında, yaxınlarında, əshabında bir sığınacaq yeri olub, bir yalvarış yeri olub, ondan başqa heç kimə sığınmayıb, hər bir əhvalında, hər bir vaxtında yalnız aləmlərin Rəbbi olan Allaha sığınıb, ona yalvarıb. Ona görə o mübarək həyat yoluna baxsan, görərsən ki, Qureyşlə döyüşə çıxanda, Qureyşin ordusunu qarşılamağa çıxanda, baxmayaraq, müsəlmanların sayı az idi. Kafirlər qat-qat üstünü idilər, sayca, qüvvətcə. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləm dayandı, sığındı Allah Teala'ya, dua edərək, möhtac olanın duası kimi, yalvararaq, yəqin bilərək ki, Allah Teala gizlini də bilir, aşkarı da bilir, zərəri aradan qaldıran, müsibəti aparan odur. Dedi ki, Allahümme inneke in tuhlik hadihil isabe la tu'bedu fil ard. Ey Allah'ım, ey Rabbim, əgər bu dəstəni, yəni bu toplumu, müsəlmanlardan olan bu dəstəni həlak etsən, yer üzərində ibadət edən qalmayacaq. Peyğəmbər sallallahu aleyhi və səlləm Rəbbinə yalvarmaqda davam edərək deyirdi ki, Allahümme encizli mə vəəttəni, Allahım mənə vəd verdiyini yerinə yetir. Allahümme ətini mə vəəttəni, Allahım mənə vəd verdiyini ver. Əllərini səmaya qaldırır, ridası çiynindən düşür. Əbu Bakır radiyallahu anhu onun kürəyinin arxasından ridasını onun çiyninə qoyaraq deyirdi ki, ya Rasulallah, kəfəkə münəşədətikə Rabbik, ey Allahın elçisi, Rəbbinə yalvarmağın yetər. فَاِنَّهُ مُنْجِزُ لَكَ مَا وَعَدَكَ. O sənə verdiyi vədi mütləq yerinə yetirəcək. Mənə çox ehtiyac duyuruq Rəbbimizə sığınmağa, xüsusən də yaşadığımız bu dünyada, bu zamanda, o zaman ki, qiyamətin saatın əlamətləri yaxındır. O dünya ki, əksər ölkələrdə əmin-amanlıq yox olub, təhlükə çoxalıb, müharibələr tuğyan edir. O zamanda ki, nə nəfsi rahatlıq var, nə mərhəmət var, nə şəfqət var. O zamanki fitnələr çoxalıb onda, növ-növ ilə. O zamanki şər ayaq açıb yeriyir, sınaqlar, imtihanlar olduqca çoxdur. Düşmənlər növ-növ məzhəbləri ilə, etiqadları ilə, rəyləri ilə, fikirləri ilə İslama, İslam ümmətinə, müsəlmanlara qarşı birləşib ədavət aparır. Ədavət aparır millətə qarşı, dinə qarşı, insanlığa qarşı. İstəyirlər İslamın nişanələrini silsinlər. İslamın kimliyi yox olsun, mədəniyyəti, tarixi silinsin, fikirləri dağılsın, müqəddəslikləri sarsıldılsın, nişanələri, alimləri alçaldılsın. Bu yolda hər güclərini, var qüvvətlərini sərf edirlər. Ona görə nə çox ehtiyac duyuruq, içimizdə olan o zəifliklə yanaşı, o acizliklə yanaşı Rəbbimizə sığınaq, ona yönələk, ona şikayət edək, zülmün dünyada yayıldığı bir ərəfədə, başda şeytan olmaqla, onun davamçıları olan düşmənləri pusquda durduğu bir vaxtda, kasıblığın, ədavətin, zillətin yayıldığı bir vaxtda, bərəkətin azaldığı, məhrumiyyətin çoxaldığı bir vaxtda, nəfsi, bədəni xəstəliklərin tuğyan etdiyi bir dönəmdə nə çox ehtiyac duyuruq bu rüsvayçılıq, bu acizliyin kölgəsində, bu ağır vəziyyətdə, bu çətin günlərdə Rəbbimizə yalvaraq, ona sığınaq, şikayətimizi ona edək, zəlilliyimizi, ona möhtac olduğumuzu büruzə verək ki, üstümüzdən bu müsibətlər, bu zillət, bu bəlalar aradan qalxsın, düşmənlərin məkri hiləsi yox olsun, Rəbbimiz lütfü ilə bizi əhatə etsin, bizə müvəffəqiyyət versin, bizə zəfər versin, bizə uğur versin, yaxınlaşın Allah Teala'ya, ona ibadət edərək, çünki onun üçün xəlq edib sizi, onu əmr edib sizə, başda ibadətin ən əzəmətlisi olmaqla, özəyi olmaqla, dua ilə Allah'a sığının, ona yalvarın, sidqlə, səmimi ixlasla, ona sığının, ona yalvarın itayətdən, ən güclü səbəbləri sərf etməklə, Allah'ı razı salan, ən güclü vasitələrlə sığının Rəbbinizə, yalvarın ona, salih əməlləri işlədərək, Allah'ın nurundan istifadə edərək, savabını Allah'tan umaraq, Allah'ın cavab verəcəyinə ümid edən bir mümin kimi, Allah'ın hər şeyə qadir olduğunu dərk edən bir müsəlman kimi, çünki o istəyənlərin, diləyənlərin niyyətini bilir. Ona dua edənlərin ehtiyacını eşidir. Onun üçün heç nə gizli qalmır. Sığının Allah Teala'ya, ona yalvararaq və qorxun, çəkinin bu işdə kimisə vasitə tutmaqdan. Çünki Allah Teala'ya heç kəs ehtiyac yoxdur ki, ona vasitə olsun. Birbaşa Rəbbinə yalvar. Ona sığın hər bir bəlada, hər bir müsibətdə. Fərq etmir bu bəla məlundadırsa, sağlamlığındadırsa, övladındadır və ya fəlakətdir, müsibətdir. Təvəssül et Allah Teala'ya gözəl adları ilə,
uca sifətləri ilə istə ondan möhtac olan bir insan kimi dünyanın üçün istə, dinin üçün istə, müsəlmanlar üçün istə, çağır, dua et onu və bil ki, duana cavab veriləcək. Və çəkin duanın qəbul olmağına mani olan səbəblərdən, ixlaslı olmamaqdan, sadiq olmamaqdan, Allah'a sığınmaqda kimisə vasitə qoşmaqdan, çəkin haram yeməkdən, çəkin günahlarda israr etməkdən, çəkin duanda günahla nəsə istəməkdən, çəkin qohumluq əlaqələrini kəsməkdən, çəkin valideynin üzünə olmaqdan. Seç elə bir vaxt ki, o vaxtda dua rədd olunmur. Duaların qəbul olan vaxtı seç. O fəzilətli vaxtlar hansı ki Allah Taala ona dua edənin duasını rədd etmir. Seç gecənin son üçdə birini, seç Ərafa gününü, seç Ramazan ayını, seç Cümə gününü, xüsusən də imamın minbərə qalxıb namazı bitirdiyi qədər olan vaxtı, həmçinin əsrdən sonra günəşin batdığı qədər olan vaxtı, azan iqamə arası olan vaxt, səcdədəki halını seç. Yağışın yağan vaxtını seç, qəlbin yumuşaldığı bir vaxtı seç, qəlbin Allah'a möhtac olduğunu hiss etdiyi bir vaxtı seç və çəkin tənbəllikdən, səhlənkarlıqdan, laqeyd olmaqdan. Demək ki, dua etdim, duam qəbul olunmadı, sığındım, mənə sığınacaq verilmədi. İmam Əhməd rəvayət edir, Ənəs ibn Məlik radiyallahu anhudan, deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, lə yəzəlul əbdu bi xeyr, mələm yəstəcil. Qul nə qədər ki tələsdirmir və ya tələsmir, xeyr içərisində olacaq. Qilə və keyfə yəstəcil, dedilər ki, necə tələsir, necə tələsdirir? Dedi ki, sallallahu aleyhi və səlləm, yəqulu dəavtu fələm yüstəcəbə li, deyir ki, dua etdim, lakin mənə cavab verilmədi. Allah Taala bizi ona səmimi dua edənlərdən etsin. Dualarımız qəbul olan bəndələrdən etsin. Bizi səmimi ixlasla tövbə edənlərdən et ey Rəbbim. Allahım, kədərimizi, qəmmimizi, qüssəmizi, müsibətləri üzerimizdən qaldır. Aşkarda və gizlində nə fitnələr varsa bizi və İslam ümmətini ondan qoru. Allahım, İslam və müsəlmanları izzətli et. Xəstələrinə şəfa ver, zəiflərinə yardım et, azlarını doyur. Onları İslamla ucalt, İslamla izzətlənir. İslamın, müsəlmanların düşmənlərini məhv et. Bu ölkəni, digər müsəlman torpaqlarını təhlükəsiz, rahat, bərəkətlə əmin aman et. Ölkəmizi xətadan, bəladan qoru. Bizi eşidib faydalardan et. Aqulu mə təsmə'un və əstəğfirullaha li və ləkum və li səiril muslimin min kulli dəm. Fəstəğfiruhu innehu vəl ğafurur rahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və salamu alə əşrafil ənbiyayı vəl mursalin. Nəbina Muhammedin və alə alihi və sahbihi və səlləmə təslimən kəthira. İbadallah, innallaha ya'muru bil adli vəl ihsani və ita'i zil qurbə. وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون واقيموا الصلاة